Real TV-nin çəkiliş qrupu Moldovanın paytaxtı Kişinyov şəhərindən xəbər verir. 28 may Respublika günü münasibəti ilə Azərbaycanın Moldovadakı səfirliyində tədbir keçirildi və Azərbaycan güşəsinin açılışı oldu. Açılışda bir çox qonaqlar iştirak etdilər. Bu qonaqlar içində Türkiyənin Moldova Respublikasındakı səfiri Girol Sökmən Süer də iştirak etdi və öz təəssüratlarını bizimlə bölüşəcək. Cənab səfir, xoş gördük sizi və istəyirəm bugün münasibətilə, bu tədbir münasibətilə fikirlərinizi, təəssüratlarınızı öyrənək. Buyurun. Təşəkkür ediyorum. Ben de sizi gördüğümə sevindim. Bugün sizin bayramınız, bizim bayramımız. 28 Mayıs 1918 üstünden 103 yıl geçti. Biz yine bugün Azerbaycan toprağında Büyükelçilik bahçesinde bir tören düzenledik. Zaten bizim ayrımız gayrımız hiçbir zaman yoktur. Dolayısıyla Gutsi kardeşimizi, buradaki Azerbaycanlı can kardeşlerimizi birlikte onların bayramına ortak olmak üzere geldik. Tabii tarihte önemli bir gün. Demin konuşmamda da söyledim. Cumhuriyet kuruluyor, Tiflis'te kuruluyor, hükümet bir süre Gence'de faaliyet gösteriyor. O zaman da maalesef Bakü'de yine Ermeni çeteleri var, Bolşevik işgali var ve Kafkas İslam Ordusu, bu arada Cumhuriyeti de ilk tanıyan yine Osmanlı Devleti ve Kafkas İslam Ordusu'nu göreve gönderiyorlar. Çok şükür Nuri Paşa komutasında Kafkas İslam Ordusu Bakü'ye giriyor ve 2 yıllık bir cumhuriyet sürüyor. Yine şeyde 28 Nisan'da Sovyetler, Bolşevikler yine işgal ediyorlar ama o 2 yıllık sürede çok büyük işler yaptı cumhuriyet. Mehmet Emin Resulzade ilan etmişti cumhuriyetinizi. Demokratik bir cumhuriyet kuruldu. Hatta Müslüman ülkeler arasında ilk laik demokrat hükümet olarak nitelendirilebilir. Pek çok haklar verdiniz. Kendi paranızı bastınız. Kadın hakları, temel haklar. Onun için sizin bayramınız bizim de bayramımızdır diye birlikte olduk. Teşekkür ederiz vakit ayırdığınız için. Qeyd edək ki, müsahibimiz Türkiyə Cumhuriyyətinin Moldova Respublikasındakı səfiri idi və bugün 28 may Respublika günü münasibəti ilə Azərbaycanın Moldovadakı səfirliyində tədbir keçirildi. Tədbirdə Azərbaycan güşəsinin açılışı oldu və bu açılış mərasimində müxtəlif dövlət rəsmiləri, eyni zamanda ictimaiyyət nümayəndələri, Moldovada yaşayan azərbaycanlılar və jurnalistlər, media nümayəndələri iştirak etdilər. Bizdən sizə bu qədər. Real izləməkdə qalın.